Mən Məmməd Ön Məhərrəm, müəllim Nahid müəllim, Qubanın ağalması. Hamımız evdə qalaq, dərslərimizlə məşğul olaq. Mən Dadaşov Fuad, müəllimim Nahid müəllim, tərcümə etmək istəyirəm. Mən Səməd Olsəmər, nağarədə 3-cü sinif şagirdi. Müəllimim Yadigarov Nahid. Ritmim tərəkəmə. Şaban rayonunda musiqi məktəbində 4-cü sinifdə təhsil alıram. Mənim müəllimim Nahid müəllimdir. İndi isə ifa etdiyim ritim cəngi ritmidir. Mən mütəllim olunurlar, müəllimim Nahid müəllim. Qazaxı ritmi, titmə ilə.